Allah Quran-Kərimdə ayələrdə müəyyən mesajları biz insanların diqqətinə çatdırır. And olsun valideynə və yaxud da onun törəməsinə. Allah Quranda and içir. Və yaxud da digər ayədə qeyd edir ki, valideynlərinizdən biri, av kileyhuma, ya hər ikisi sizin yanınızda qocalıq həddinə gəlib çatsalar, onlara belə uf kəlməsini də deməyin. Hətta İmam Cəfər Sadiq əleyhissalam deyir ki, Allah Quran-ı Şərifdə ufdan yüngül söz tapsaydı, onu deyərdi. Ona görə də alimlərdən, ustadlardan biri xatirələrinin birində yazır ki, deyir, mənim həyatda qazandığım bütün işlər, gözəl naliyyətlər, elmi naliyyətlər və eyni zamanda mənim ibadətim, itayətim müəyyən bir mərhələyə gəlib çatmağım, bunlar hamısı mənim valideynimə göstərdiyim qayğının, sevginin, məhəbbətin nəticəsindədir. Hətta mən öz uşaqlarıma tövsiyə edirəm ki, siz də mənim kimi valideynlərinizdə belə bir formada saygı, sevgi bəsləyin.